Daxili İşlər Nazirliyindən Unikal Orqa verilən məlumata görə İmişlidə narkotik əleyhinə keçirilən axtarış nəticəsində rayonun Bəhrəmtəpə qəsəbə sakini Yadigar Nəsirov saxlanılıb. Onun üzərindən psixotrop maddə olan metafitamin tapılıb. O, narkotik vasitəni Füzuli adlı şəxsdən aldığını deyib. Daha sonra polislər Füzuli Gəncəliyevi də istintaqa cəlb ediblər. Füzulinin evinə baxış zamanı oradan patı və şüşə aşkarlanıb. Bundan əlavə Füzuli Gəncəliyevin evindən narkotik maddələrin istifadəçisi, eləcə də onların satışı ilə məşğul olan və bir müddətdir axtarılan Aytac Əhmədov da aşkarlanıb. Aytac Əhmədova polis şöbəsinin müvəqqəti saxlama yerinə təhvil verilib. Faktla bağlı İmişli rayon polis şöbəsində araşdırma işləri davam etdirilir.